Mən video çəkmək istəyirəm, soruşum bu ərazi kimindir sonra ki, icazə vermirlər mənə bura yemək verim bir şeyə. Soruşaram. Вот это огород. Огород, хозяин огорода, человек разрешил мне кормить котенка, вот, чтобы я клала еду на этот забор. Котенок один здесь, маленький, вот. Вот, это забор огорода. Котенок живет там. Эта территория непонятно чья. Но работники теплоэлектростанции, они не разрешают. Каждый раз мне говорят, что не давать мне кормить котенка. Не знаю. Ама, да. Siz mənə 3 dəfə demişsiniz ki, mən yemək verməyim o pişiyə burada, tək bala pişik var orada. Siz də indi deyirsiniz ki, mən onu harasa aparım. Mən o bağın yiyəsindən soruşdum. O dedi ki, mənim hasara qoy. Problem deyil. O da onun hasarıdır. Yəni siz nə deyirsiniz, mən sonra çatdırım. Hə, çatdırım. Bura bit birə basır. Yəni bir dənə balaca pişiyə görə bit basır. Burada da bu. Yəni bu qədər böyük ərazidə bir dənə bala 3 aylıq. Ay bacım, 3 aylıq, 5 aylıq anladım. Nə olur olsun. Bura bir dənə qazanxananın ətrafında saxlamayın, xahiş edirəm. O, mən hasara qoyuram, onların hasarıdır. Hasar onlarındır, qazanxananın ətrafıdır. Yox, onların hasarıdır. Qazanxananın ətrafıdır. Yəni bu balacaya pişik nəsə demək istəyirsiniz mənə? Mən xahiş edirəm, götürün. Hara? O küçədə, o burada doğulub, orada... Burada doğulub, burada bəsləməyin. Burada yaşayır. Yemi bura verməyin. Burada bəsləməyin. Anladım. Yaxşı. Adım yani... da alardı. Süperdir. Müsəlmançılıq budur. Bu da böyük, o zibilxanadır orada. Yəni icazə vermirlər ki, bir balaya pişiyə yemək verim. Yəni bir bala, o birisi bala var idi orada. Yəni haradasa aparıblar yəqin ki, çünki indi bir dənə qalıb. Çünki bir üç dəfə mənə deyirdilər ki, aparın, onlar biz aparacaq. Yəni biri azdırıblar haradasa, yoxdur. Bir dənə bala qalıb, budur. Sadəcə bir pişik, bir 4 aylıq pişikdir. Onu, o da yaşayır, onların ərazidə yox burada. Он живет на этом огороде. И хозяин огорода мне сказал, что можешь класть сюда и еду, и воду для этого котенка. Но каждый раз, когда я хочу покормить его, они мне говорят, унеси этого котенка отсюда. Это смешно. Зебелик ты бра. Yani bunları yaşatırmırlar. Yani deyirlər ki, orada bit basır. Buradan bu zibillikdə bit basır. Əlbəttə ki, basır.